Emir xanım, proses necə gedir? Nələr müşahidə edirsiniz? Çox yaxşı gedir. Aktivlik çox güclüdür. Səhər-səhər açılış çox gözəl oldu. Təqdim elədilər. Biz qutuların bağlanmağını da gördük. Hər bir şey müşahidə elədik. Saat 7-dən buradayıq. Sonraki 8-də açılış oldu. Çox güclü, yəni ki, axın var idi. Bəli, biz hazırda 23 saylı Nəsimi Səbəl seçki dairəsinin 1 saylı seçki məntəqəsindəyik və məntəqədə seçki prosesinin fəallığını müşahidə edirik. Qeyd edeyim ki, dairənin 38 məntəqəsi var və seçki gününə 3 gün qalmışa qədər dairə seçki komissiyası 27 qeydiyyatdan çıxma vəsiqəsi almışdır. Həmçinin seçki prosesi məntəqədə 19:00-a qədər davam edəcək. Onda qeyd edeyim ki, hazırda yanımda məntəqənin sədri Abbasova Əzizə xanım dayanıb və məntəqə ilə bağlı məlumatları da ondan öyrənməyə çalışacağıq. Əzə xanım, bir daha salam. Məntəqədə proses necə gedir? Saat 8-də seçki artıq başlamışdır. Əhalinin əhval ruhiyyəsi yüksəkdir. Hal-hazırda da yəni seçicilərin sayı kifayət qədərdir. Axın davam edir. Əhali şəxsən özü çox aktiv şəkildə iştirak edir. Təşəkkür edirəm. Bəli, biz müşahidələrimizi davam etdiririk. Növbəti saata daha ətraflı məlumatları çatdırmağa çalışacağıq.